Salam, mövzumuz mayalanma və bətin daxili inkişafdır. Bugün biz sizinlə hər birimizin dünyaya gəlmə səbəblərimiz haqqında danışacaq. Hər şey spermatozoidlə yumurta hüceyrənin görüşməsindən başlayır. 200-300 milyon spermatozoid eyni anda yumurta hüceyrəyə çatmaq uğrunda mübarizə aparır. Lakin onlardan yalnız bir neçə yüzü yumurta hüceyrəyə qədər gəlib çata bilir. Çünki onlar bu vaxta qədər uşaqlıq yolu, uşaqlıq boynu və uşaqlıqdan keçərək böyük bir yol qət edib gəlib deməli uşaqlıq borusuna çatmalıdırlar. Və dəqiqədə cəmi 2-3 mm hərəkət edən bu spermatozoidlərin böyük bir qismi elə bu yoldaca məhv olub gedir. Ən güclüləri və ən hərəkətliləri uşaqlıq borusuna qədər gəlib çata bilir. Yumurta hüceyrəyə gəlib çatmış hər bir spermatozoid onun daxilinə keçmək uğrunda mübarizəyə başlayır. Onlar başçıq hissədə olan akrosom adlanan hissənin deməli ifraz etdiyi akrosin adlanan fermentin hesabına yumurta hüceyrənin qılafını əritməyə və daxilə keçməyə çalışırlar. Bunlardan ən birinci bu prosesi bacaranlar, daha doğrusu həyata keçirənlər qalib çıxır və öz başçıq hissəsini yumurta hüceyrənin daxilinə keçirə bilir. Bundan sonra yumurta hüceyrəsi artıq buraya başqa bir spermatozoidin düşməsinin qarşısını alır. Bundan sonra nə proseslər baş verir olur? Əgər siz şəkli soldan sağa doğru izləsəniz, dördüncüdə artıq spermatozoidlə yumurta hüceyrənin nüvəsinin birləşdiyini görərsiniz. Bu prosesə biz mayalanma prosesi deyirik. Beləliklə də spermatozoidlə yumurta hüceyrənin birləşməsi və ya da ki, iki cins hüceyrənin bir-birlə birləşməsi prosesinə mayalanma prosesi deyirik. Mayalanmış yumurta hüceyrəyə isə zigot deyirik. Zigot artıq nə ata orqanizminə, nə də ana orqanizminə aid deyildir. O, yeni orqanizmdir artıq və deməli bizim hər birimizin başlanğıcı tək hüceyrə olan zigotdan götürülmüşdür. Zigot yavaş-yavaş uşaqlığa doğru hərəkət etməyə başlayır və deməli, çünki onun sonraki inkişafı burada getməlidir. Bu proses zamanı, yəni hərəkət edərkən, o təbii ki, olduğu kimi qalmır, müəyyən dəyişikliklərə uğrayır. Şəkildən də gördüyünüz kimi, zigot əvvəlcə iki yerə parçalanır. Biz bunları artıq blastomerlər deyirik. Daha sonra 4, 8, 16 və s. bu cür deməli parçalanmağa davam edir. Və çox hüceyrəli rüşeyim əmələ gəlir. Çox hüceyrəli rüşeyim 8-16 blastomerdən ibarət olduqda artıq deməli uşaqlığa gəlib çatmış olur. 2 gündə burada qaldıqdan sonra parçalanma prosesləri təbii ki, davam edir. Həmin çox hüceyrəli rüşeyim uşaqlığın divarına yapışır. Şəkildə siz bunu sağ tərəfdə, lap aşağıdakı hissədə görə bilərsiniz. Bunun əhəmiyyəti nədir uşaqlar? Bildiyimiz kimi yumurta hüceyrə düzdür spermatozoidlərdən çox böyükdür, onun sitoplazması da böyükdür, ehtiyat qida maddələri də orada vardır. Lakin yumurta hüceyrədə olan bu ehtiyat qida maddələri rüşeyimin tam inkişaf etməsinə və yetkin bir orqanizm, daha doğrusu formalaşmış bir orqanizmə çevrilməsinə kifayət etməz. Ona görə də deməli rüşeyim uşaqlığın divarına yapışır ki, oradan qidalansın. Rüşeyimin uşaqlığın divarına yapışma prosesinə implantasiya deyilir və bununla da bətin daxili inkişafın rüşeyim dövrü başlayır. Rüşeyim bura yapışdıqdan sonra nələr baş verir və necə qidalanır? Rüşeyimin özünün hüceyrələrindən başlayır qişalara əmələ gəlməyə. Bu qişalar onu hər tərəfdən əhatə edir və onların ən xaricdə yerləşəni, bu bir neçə qatdan ibarətdir bu qişalar və demək ən xaricdə yerləşəndə xovlar olur ki, bu xovların da divarları, xovlar da kapilyarlarla zəngindir. Həmin o kapilyarların hesabına uşaqlığın divarındakı deməli, ananın damarlarından qida maddələri və oksigen kapilyarlara daxil olur və rüşeymə çatdırılır. Eyni zamanda siz əgər şəkli sağdan sola, yəni saat əqrəbinin əksi istiqamətində izləsəniz, üçüncüdə artıq rüşeyimin üzərində bir içərisi maye ilə dolu bir kisənin olduğunu görə bilərsiniz. Bu kisəyə amniyon kisə deyilir və rüşeyim ta deməli, bətin daxili inkişafının sonuna qədər həmin o amniyon kisənin içərisində olacaqdır. Amniyon kisənin özündə isə içərisində isə maye var ki, buna da biz amniyon maye ya da ki dölyanı maye deyirik. Bu dölyanı maye nədir? Dölyanın maye əvvəlcə ana qanının plazmasının süzülməsindən əmələ gəlir. Daha sonra 4 ayından sonra böyrəklər işə düşdüyünə görə eyni zamanda deməli, dölün özünün də, yəni yeni orqanizmin özünün də ifrazat məhsulları həmin mayenin içərisinə qarışır. Və beləliklə də dölyanın maye və yaxud da ki amniyon maye 97-99% su və mineral maddələrdən, eyni zamanda bakteriyalara öldürücü təsir göstərən zülallardan və bir çox başqa maddələrdən ibarətdir. Və burada
Burada həmçinin deməli epidermisin ölmüş hüceyrələrinə, həmçinin rüşeymin özünün embriyon tükçüklərdən və s. rast gəlmək mümkündür. Bəs bunun əhəmiyyəti nədir və nəyə görə biz məhz bu mühitdən başlayıq öz həyat fəaliyyətimizə? Çünki bu deməli maye rüşeymi və daha sonra da dölü səsdən, təzyiqdən, istidən və soyuqdan qoruyur. Və eyni zamanda dölün və yaxud da ki, artıq döl deyə bilərik biz bu dövrdə, çünki hərəkətə məhz bundan sonra başlayacaq. Deməli, ana bətnində hərəkət etməsinə asanlaşdırır. Kisə ilə birlikdə maye, deməli dölün ana bətnində hərəkətini asanlaşdırır. 2 ay davam edən deməli rüşeym dövründən sonra döl dövrü başlayır. Bətin daxili inkişafın döl dövrü başlayır. Çiftin əmələ gəlməsi döl dövrünün başlanmasının əsas deməli göstəricisidir. Siz bu şəkildən də gördüyünüz kimi uşaqlar, burada siz amniyon kisəni də görə bilərsiniz. Siz bu şəkildən də gördüyünüz kimi artıq müəyyən bir dövrdən sonra ki, bu artıq deməli ikinci ayın axırıdır. İkinci ayın axırından sonra deməli rüşeyim yalnız bir tərəfdən sol hissədə baxsanız görərsiniz. Yalnız bir tərəfdən deməli uşaqlığın divarına deməli yapışmış vəziyyətdə qalır. Daha doğrusu onunla birləşmiş vəziyyətdə qalır. Yerdə qalan bütün hissə artıq uşaqlığın divarından qopmuş vəziyyətdədir və amniyon kisənin içərisində üzür. Və beləliklə də amniyon kisənin içərisində üzən həmin bu deməli rüşeyim öz hüceyrələri hesabına deməli yeni bir üzv çift əmələ gətirməyə başlayır. Deməli bu uşaqlığın divarına yapışmış deməli xovlardan, xovlu qişə hüceyrələrindən və rüşeyin və uşaqlığın qan damarlarının ötən qişalardan çift əmələ gəlir. Bayaq da qeyd etdiyim kimi çiftin əmələ gəlməsi ilə artıq bətin daxili inkişafın döl dövrü başlayır. Cift belədiyyətdə uşaqlar çox möcüzəvi bir üzvdür. Bu ciftlə deməli döl arasındakı əlaqə göbəkciyəsi vasitəsilə yaranır. Bu şəkildə daha aydın görə bilərsiniz uşaqlar. Bir rəqəmi ilə mən sizə göbəkciyəsini göstərməyə çalışmışam. Siz onun içərisində qırmızı və göy rəngdə rənglənmiş damarları görə bilərsiniz. Biz adətən insan orqanizmində qan damar sisteminə baxanda çox vaxt qırmızı rənglə arteriyaları, mavi rənglə isə və ya da göy rənglə isə venaları işarələyirik. Lakin burada proses bir qədər başqa cürdür. Burada mavi rənglə deməli arteriya damarları, qırmızı rənglə isə vena damarı göstərilmişdir. Beləliklə də rüşeyimin özündən deməli göbək ciyəsinə qədər deməli 2 göbək deməli arteriyası və 1 deməli göbək venası deməli ayrılıb. Və siz burada 3 ilə 4 hissəni görə bilərsiniz uşaqlar. 3 və 4 ilə göstərilmiş hissə ana orqanizminə aiddir. Bayaqlarında qeyd etdiyim kimi rüşeyim ancaq deməli bir tərəfdən uşaqlığın divarı ilə əlaqədə olur ki, bax bu hissədən də deməli ana qanında olan qida maddələri və oksigen rüşeymə ötürüləcək. Nə baş verir uşaqlar? 3 olan hissəyə, deməli 4 olan hissədə siz belə qırmızı ilə işarələnmiş kapilyarlar görə bilərsiniz. Belə cizgilər şəklində, əyri cizgilər şəklində görə bilərsiniz. Onlar ananın kapilyarlardır, uşaqlığın divarında olan kapilyarlardır. 3 olan hissəyə siz bir hovuz kimi baxa bilərsiniz uşaqlar. Bu hovuza ananın qanı tökülür. Yəni biz adətən bilirik ki, qan damarların içərisində hərəkət edir. Lakin burada deməli hər şey tamamilə fərqlidir. Ananın qanı tökülür deməli həmin o hovuzun, yəni şərti olaraq hovuzu adlandırıram. Onun içərisinə tökülür və deməli əgər fikir versəz göbəkciyəsinə ilə gələn damarlar da həmin o hovuzun içərisinə girərək şaxələnirlər. Kapilyarlara şaxələnirlər. Saysız hesabsız kapilyarlara şaxələnirlər. Və deməli dölün qanı yalnız və yalnız damarların içərisində axır. Ananın qanı isə bu hovuz adlandırdığımız hissəyə, yəni 3 ilə göstərilmiş hissəyə tökülmüşdür. Ana qanında olan oksigen və qidalı maddələr deməli keçir dölün qanına. Döldə olan mübadilə məhsulları, karbon qazı və s. isə keçir deməli ananın qanına. Bayaqlarında qeyd elədik uşaqlar, niyə biz məhz burada qırmızı ilə venanı göy rənglə isə arteriyalar göstərmişik? Ona görə ki,
Arteriyalar deməli ürəkdən, dölün ürəyindən çıxır və o ciftə doğru mübadilə məhsullarını gətirir və karbon qazını gətirir. Vena isə deməli ciftdən çıxaraq deməli göbək ciyəsi vasitəsilə keçib dölün deməli orqanizminə daxil olur və oradan gələcək deməli aşağı boş venaya qoşularaq deməli ürəyə daxil olmuş olacaq. Və ona görə də o artıq deməli ana qanından qidalı maddələr və oksigeni götürdüyünə görə özü ilə arterial qan daşımış olur. Və beləliklə də çox möcüzəvi proseslərdən biri budur ki, ananın qanı ilə dölün qanı heç vaxt bir-birinə qarışmır. Və deməli bu göbək ciyəsi vasitəsilə ta deməli 9 ayın sonuna qədər, yəni 7 ay ərzində deməli döl ana qanından deməli qida və oksigen maddələrini qəbul edir. Və beləliklə də hamilə qadın iki can üçün məsuliyyət daşımış olur. Bunun üçün də o düzgün qidalanmalı, zərərli vərdişlərdən uzaq durmalı, həkim məsləhəti olmadan dərmanlardan istifadə etməməli, radioaktiv şüalara malik cihazlardan uzaq durmalı ki, günümüzdə bu artıq BDT qeyri-mümkün görünür. Rahat paltar və ayaqqabı geyinməlidir. Paltar onu sıxmamalı, ayaqqabıları hündür daban və narahat olmamalıdır. Yuxu rejiminə əməl etməli, təmiz havada çox olmalıdır. Lakin bu işdə ona ətrafdakılar da kömək etməlidirlər. Yəni onun ailə üzvləri qadını hər mənada anlamalı və onu dəstəkləməlidirlər. İstər fiziki cəhətdən, istərsə də mənəvi cəhətdən ona yardım etməlidirlər. Çünki qadın bir uşağı dünyaya gətirən deməli ərəfədə, yəni hamilə olduğu ərəfədə onun bütün hormonları və beləliklə də orqanizmdə bütün deməli fizioloji və psixoloji problem prosesləri dəyişir. Ona görə də bir qadının sağlam uşağı dünyaya gətirə bilməsi üçün ətrafdakıların da onu anlaması və ona dəstək olması lazımdır. Və beləliklə 9 ayın tamamında deməli zigotdan başlayan bir mərhələ artıq yavaş-yavaş tamamlanmağa doğru gedir və orqanizm tam formalaşdığı üçün dünyaya, işıqlı dünya dediyimiz bu dünyaya gəlməyə hazır olur. Belə bir vəziyyətdə o artıq başı aşağı çevrilmiş və başı deməli uşaqlıq boyuna doğru yönəlmiş, uşaqlıq yoluna tərəf yönəlmiş haldadır. 9 ayın sonunda uşaqlıq əzələsinin, uşaqlığın çox güclü əzələlərinin yığılması hesabına o itələnir və ana bətnindən xaricə çıxarılır. Və onun deməli göbək ciyəsi kəsilərək ana orqanizmindən tamamilə ayrılmış olur ki, ilk dəfə bu zaman o öz ağciyərləri ilə nəfəs almağa başlayır. Beləliklə biz sizinlə ana bətnində zigotdan başlayaraq ta deməli doğulana qədər keçilən mürəkkəb və eyni zamanda çox maraqlı bir prosesin ayrı-ayrı mərhələləri ilə qısa da olsa tanış olduq. İnsanlığa faydalı insanların dünyaya gəlməsi diləyi ilə diqqətinizə görə təşəkkür edirəm. Növbəti dərslərdə görüşənə qədər.